Müsahibim reportörlerin azadlık ve təhlükəsizlik institutunun rəhbəri Emin Hüseynovdur. Studiyamıza hoş gelibsiniz. Hoş geldiniz. Bugünkü mövzumuz şair, publisist, yazıcı Rafiq Tağının ölümüyle bağlıdır. Necə qiymətləndirirsiniz? Rafiq Tağının qətli Azərbaycan üçün böyük itkidir. Xüsusilə Azərbaycanda hələ də bərqərar olunmayan ifadə azadlığına durumuna böyük bir zərbədir. Siz bəyanatla çıxış edibsiniz, xüsusilə də sizin institutunuz ki, Rafiq Tağının ölümü 23 noyabrda cəzasızlığa qarşı beynəlxalq mübarizə günündə baş veribdir. Beynəlxalq, yəni mübarizə günü cəzasızlığa qarşı nəyi nəzərdə tutur? Ümumiyyətlə, dünyada bu gün hansı hadisələr baş veribdir? Azərbaycanda nə qədər belə hadisə baş veribdir? Bugün 2009-cu ildə 23 noyabrda Filippində 32 nəfərə yaxın jurnalistin qətlindən sonra dünyada qeyd etməyə qərar gəliblər və bu qərarı vermişdir AFX Beynəlxalq İfadə Azadlığı Asosiasiyası və həmin müddətdən sonra təxminən 2010-cu ildən 23 noyabrdan bugün məhz jurnalistləri qətlə yetirən qüvvələrin, fərdlərin cəzasız qalmasına etiraz əlaməti olaraq bütün dünyada müxtəlif aksiyalar keçirilir və hal-hazırda da Rafiq Tağının ölümü göstərib ki, o bir daha cəzasızlığın qurbanı olub və Azərbaycanda bugünə kimi biz bilirik ki, çox sayılı jurnalistlərin qətlləri olmuşdur. İstər 2005-ci ildə Elmar Hüseynov, istərsə 90-cı illərin əvvəllərində və Qarabağda dünyasını və həlak olmuş jurnalistləri götürsə, faktiki olaraq hamısının qatilləri cəzasız qalırlar. Və çox sayılı hücumlar da olubdu. Baskılar, suiqəslər olubdu. 2006-cı ildə Bahəddin Əziz və digər jurnalistlər uğurlanıbdı həyətlərinə. Faktiki olaraq qəstlər olubdur. Və mən hesab edirəm ki, bunun hamısı suiqəsl cəhdləri idi və hamısı da cəzasız qalıb. Təbii ki, siz qeyd etdiniz, mən də hesablamışam. Qarabağ müharibəsi başlanandan bəri Azərbaycanda 11 dənə jurnalist həlak olubdur. O cümlədən Fərhad Kərimov beynəlxalq, yəni televiziyaların əməkdaşı idi. Adil Bünyatov yenə də beynəlxalq televiziyanın əməkdaşı idi. Yəni bunlar Fərhad Çeçenistanda həlak olubdur. Onun işində də hər hansı bir yenilik yoxdur. Cinayət işindən, istintaqından bağlı hər hansı bir yenilik yoxdur. Heç kim cəzalandırılmayıbdır. Eyni zamanda Azərbaycan-Ermənistan cəhbəsində həlak olan jurnalistlərlə də bağlı hər hansı bir cinayət işinin istintaqı hələ başa çatmayıbdır və bir nəfər belə desək cəzalandırılmayıbdır. Necə qiymətləndirirsiniz? O cümlədən deyək ki, müxtəlif yəni vaxtlarda Elmar Hüseynovun qatilləri bəllidir, amma bunun da Azərbaycana gətirilməsinlə bağlı hər hansı bir cəhd görünmür. Mən bir şey qeyd eləmək istəyirəm ki, Elmar Hüseynovun işində də adları sadalanan qatillərin nə dərəcədə qatil olması məndə də müəyyən qədər şübhələr var. Çünki istintaqın özü qeyri-şəffaf aparılıbdır və bir çox, belə deyək də, bürokratik maneələrlə biz rastlaşmışıq. Yəni, biz deyəndə vətəndaş cəmiyyəti bu işi araşdırmaq istədikdə bu maneələr açıq, aşkar özünü büruzə verdi və yenə də qeyd edim kimi, insanı məhkəmə, ədalət mühakiməsində çıxartmamış və onun günahını və motivlərini sübut etməmiş çətindir. Demək ki, bu adam bu jurnalistin qətlidir. Yəni, burada maraqlı olan qüvvələr ola bilər. Elmar Hüseynovun qətli kimə maraqlı idi və bundan sonra nəyi əldə eləmiş və biz bugün görmüşük ki, Elmar Hüseynovun qətli Azərbaycanda jurnalistləri qorxutmaq üçün həyata keçirilmiş bir qətlidir. Bu da kimlərə sərf oluna bilər? Təbii ki, Azərbaycanın iqtidarına. Çünki siyasi məsuliyyət bugün bu cinayətin açılmamasında məhz Azərbaycan iqtidarı üzərində durur. Bu günlərdə bir bəyanat mənim gözümə sataşdı. Orada əsas məsələ qatili göstərmir. Əsas məsələ odur ki, qeyd edirlər ki, sifarişçilər tapılmalıdır, qətlin sifarişçiləri məlum olmalıdır. Bundan sonra qatilləri cəzalandırmaq çox asandır və sifarişçilər ortaya çıxsa, o zaman
qatillər belə işlərə getməz. Məsələn, deyək ki, Ukraynada Qonqadzenin ölümündən bağlıdır. Ukrayna, Rusiyada Lisyevin ölümündən bağlıdır. Filipində 30-dan çox jurnalisti sifarişlə, yəni onun sifarişindən öldürülən jurnalistin sifarişçi məlumdur, amma qatillər cəzalandırılmır. Bax, bununla bağlı hökumət, ictimaiyyət hansı işləri görməlidir? Bununla bağlı hökumət birinci növbədə siyasi iradə nümayiş etdirməlidir. Misal üçün, Filipinin özünü götürsək, orada bugün bütün beynəlxalq ictimaiyyət bilir ki, həmin sifarişi kim veribdir və məhkəmələr də gedir. Amma 2009-cu ildən üzbəri bu 3 il məhkəmələr gedir, hakimləri qorxudurlar, pulla satın alma faktları olur, hamısı davam edir və orada 32 nəfərin ölümü ilə bağlı çoxlu sayda şahidlər, ondan sonra məhkəmə prosesləri gedir, təqsirləndirilən şəxslər var, siz dediyiniz kimi, misal üçün, işi sifariş verənlər. Belə bir durumda, yenə deyirəm ki, siyasi iradə nümayiş şey yoxdur və faktiki olaraq bir az da mümkünsüzdür. Çünki orada həmin cinayəti sifariş edən klan faktiki olaraq elə özü bir iqtidar kimi bir şeydir. Ona görə də mərkəzi hakimiyyət hələ ki bu işi bağlaya bilmir. Yəni, axıra kimi bu şəxsləri cəzalandıra bilmir. O ki, qaldı Azərbaycana. Azərbaycanda çox balaca ölkədir və hər şey mənə elə gəlir ki, istəsələr tapa bilərlər. Sadəcə bu cəzasızlığın bir mənbəyi var. O da jurnalistikaya, ifadə azadlığına dözümsüz yanaşma. Məhz bu yanaşmanı bir növbədə hökumətimiz nümayiş elətdir. Əgər Azərbaycan iqtidarı azad sözü, ifadə azadlığına qayğı keçliyi ilə tanınardı, mən inanmıram ki, Azərbaycanda Elmarın qətli olardı, Rafiq Tağının qətli olardı və jurnalistləri döyərdilər. Normal cəmiyyət formalaşardı və jurnalistlər də öz peşə fəaliyyətindən məşğul olardılar, siyasətçilər öz işindən məşğul olardılar və yekunda hamı bundan ancaq udmuş olardı, həm cəmiyyət, həm də dövlətimiz. Amma Azərbaycanda belə deyək, mən hesab edirəm ki, ifadə azadlığını sözlə əsrməyəsində düşməni mövqədə duran məhz Azərbaycanın siyasi iqtidarıdır. Əgər Elmar daxili klanlar arası mübarizədən yazırdısa da, Rafiq Tağı dünyada qarşı-qarşıya gələn ideologiyalardan yazırdı. Yəni, beynəlxalq informasiya məkanında bir söz var ki, informasiyanın sərhədi yoxdur. Rafiq Tağının yazılarının da sərhədləri çox böyükdür. Azərbaycan kiçik bir ölkədir. Əl-Cəzirə kimi televiziya sübut etdi ki, yəni Qatar kimi balaca dövlətin televiziyası dünyanı fəth edə bilir. Rafiqin yazısı isə dünya miqyaslı bir yazılar idi. Dünya ideologiyasına yəni qarşı onu tənqid edən bir yazılar idi. Bax, bu mənada, məsələn, deyək ki, Rafiq Tağı 2006-cı ildə həbs ediləndə onu fətva vermişdilər Fazil Lənkərana, Ayətullah İranda. Bununla bağlı Azərbaycan hökuməti bir araşdırma apardı mı? Vətəndaşının hüquqlarını müdafiə etdi mi? Bununla bağlı Azərbaycan iqtidarı mənə elə gəlir ki, qorxdu İranla açıq aşkar diplomatik münaqişəyə getmək. Yenə də və bu məsələnin kökündə sırf ifadə azadlığına qayğı keşsizliyindən irəli gəlirdi və həmin o dini liderində o vaxtki çıxışı mən hesab edirəm ki, buna ən azından diplomatik səviyyədə bir etiraz olunmalı idi. Çünki vurulamalı idi ki, bu şəxs Azərbaycan Respublikasının vətəndaşıdır, Azərbaycan dünyəvi dövlətdir və əgər o həqiqətən də kimisə belə deyək, təhqir eləyibdirsə və hər hansısa bir cinayət törədibsə, baxmayaraq ki, bu şəxs jurnalistdir, bu şəxsə qarşı onun günahını yalnız açıq şəffaf məhkəmə ilə sübut etdikdən sonra ölçü götürülə bilər. Azərbaycan ən azından bu və Azərbaycana da Azərbaycan Xarici İşlər Naziri İrana ən azından məsləhət görə bilərdi ki, Azərbaycan belə deyək də daxili hüquqi işinə qarışmayın. Biz özümüz ölçü götürə bilirik. Ən azından o vaxtı ölçü götürüblər. Onlar cinayət işi qaldırıblar. Bunu bir səbəb kimi göstərə bilərdilər ki, cənablar, biz başa düşürük ola bilsin, bu yazı kiminsə hissinə toxunubdur. Amma sizin bu cürə belə deyək də
21-ci əsrdə belə deyək də, hüquqa, dünyavi hüquqa zid olan çağırışlarımız düz deyil. Ən azından bugün bütün dünya İranda ölüm cəzasının qadağan olmasını çağıran bir vaxtda, yəni bu belə deyək də, 21-ci əsrin ən böyük qüsurlarından biridir. Hava ki, dövlət kiminsə ölümünə, hətta ən ağır cinayətkarı ölümə məhkum edir. Azərbaycan hökuməti bunu eləmədi. Birincisi qorxub, ikincisi də yenə deyirəm ki, qayğıkeşliyinlə, xüsusi qayğıkeşliyinlə seçilmir ifadə azadlığına qarşı. İndi Rafiq Tağı rəhmətə gedib, Allah rəhmət eləsin. Burada iki tendensiya var. Bir tendensiya var ki, burada yenə də söz azadlığına qarşı bir işdir bu, bunun qətli. Söz azadlığının susturulmasına, azad sözün susturulmasına, tənqidi səslərin susturulmasına qarşı bir hərəkətdir. Digər bir fikir var ki, İslama qarşı, İslamı dəyərlərə qarşı yazan jurnalistikaya qarşı onun susturulmasına qarşı bir cəhddir. Siz necə qiymətləndirirsiniz? Bu, yəni necədir? Söz azadlığının, ümumi söz azadlığına qarşı, jurnalistlərin qorxudulmasına qarşı olan bir cəhddir. Yoxsa İslamdan yazan, İslam dəyərlərindən yazan, tənqidi yazılar yazan jurnalistlərə qarşı bir, onların susturulmasına qarşı bir cəhddir? Burada biz bir qədər fərqli yanaşma tətbiq etməliyik. Əvvəla, mən hesab edirəm ki, bugün dünyada qəbul olunan böyük dinlər, istər İslam olsun, istər Xristiyan, hər hansısa bir jurnalistin o din barədə yazısı o dinə təsir gücü sıfıra bərabərdir. Mən inanmıram ki, Rafiq Tağının hətta bu tənqidi, kəskin tənqidi yazısı İslam dininin ucuzlaşdırılmasına nəyənəsə gətirib çıxadır. Yəni, hər kəsin Rafiq Tağı Azərbaycan bir ziyalısıdır. Düşünür ki, misal üçün, onun baxışları ateizmə yaxın ola bilər və onun o baxışları mən inanmıram ki, İslama hər hansısa bir təhlükə yaradırdı. Bu səbəbdən bu işə fərqli baxdıqda mən hesab edirəm ki, ən azından belə deyək, İslam dininə aid şəxslərin Rafiq Tağının ölümündə ən az marağı olan bir qrupdur. Və mən bu işdə yenə də bir daha deyirəm ki, kiminsə Rafiq Tağının qətlə yetirilməsində, yəni biz görmüşük ki, hər halda kimsə kimisə qətlə yetirirsə, hətta şərq münaqişələrini götürəndə, bu və digər qrup deyir ki, bunu mən eləmişəm məhz buna görə. Misal üçün, sizə cihad elan eləmişəm və üzərinə götürür ki, bəli, mən bunu eləmişəm ki, bu olsun. Bu işdə biz bunu gördük ki, heç kəs məsuliyyəti üzərinə götürməyibdir. Amma fətva var bundan bağlı. Fətva... Azərbaycan dindarlarında fətvası var. Fətva qüvvədən düşmüyübdür. Elan etməyiblər ki, bu fətva qüvvədən düşübdür. Bilirsiniz, mənim üçün bu fətvanın nə dərəcədə əsaslı olduğu bir qədər. Onda belə deyək, baxaq, versinlər dini fətva ki, hicaba qarşı mübarizə aparan. Bugün baxın, dindarlar faktiki olaraq həbsxanalara atıldıqdan sonra onlar artıq bu hicab məsələsindən geri çəkindilər. Nəyə görə? Çünki onları zəiflədiblər bu həbslərlə bağlı. Qondarma işlər açıblar, müəyyən, belə deyək də, represiyalar onlara qarşı keçiriblər və mən yenə də hesab edirəm ki, bugün Rafiq Tağının ölümü ilə bağlı iş, biz yenə də, mən müstəntiq deyiləm və bu işin içində ola bilsin, hal-hazırda istintak gedir, hər hansısa bir şəxsi tuta bilərlər və biz bunun bəyanatda demişik ki, ola bilsin, hər hansısa bir din adamı, hesab edir, mömin, onu oxuyub, belə deyək də, affekt vəziyyətinə düşüb o yazıdan. Yəni, hüquqda belə bir terminologiya var və o yazını oxuyanda, həqiqətən də orada o affekt vəziyyətini yarada biləcək bir məsələ də olsa, çox belə deyək, emosional emosiyaya qatılır, bu qətli yerinə yetirə bilər. Amma yenə də bunun ehtimal nəzəriyyəsini ilə götürsək, mən hesab edirəm ki, bu çox, mənim qismi baxışlarımda çox azdır. Ən azından bugün Rafiq Tağının qətli Azərbaycanda stabilliyi belə deyək, zəiflətmək üçün xarici qüvvələr ola bilər. Xarici qüvvələr bu qətlə belə deyək də
cəhd edə bilər. Cəhd edə bilərlər. Amma burada da yenə də azdır. Bugün misal üçün o xarici qüvvələr deyəndə biz İranı götürürük. Bugün İranın özü elə bir vəziyyətdədir ki, hətta belə deyək, iki əlini qaldırıb dünya ictimaiyyətinə deyib ki, gəlin, dünənə kimi öz nüvə obyektlərinə Beynəlxalq Atom Agentliyinin ekspertlərini buraxmayan, deyirdi ki, mən burada şaham, özüm nə istəyirəm edirəm. Bugün əllərini qaldırırlar, başa düşüblər ki, təhlükə ilə üzləşiblər və deyiblər ki, gəlin, baxın. Faktiki olaraq bu agentlik qarşısında kapitulyasiya edirlər. İkinci bir məsələ, ən çox Rafiq Dağının ölümü ilə bağlı, mən yenə də bir qədər deyə bilərəm ki, Azərbaycanda olan qüvvələr ola bilər. Nəyə görə? Yəni, biz əgər bir versiyanı səsləndiririksə ki, bunu dini radikal elə bilər, ikinci versiyanı baxaq. Bugün faktiki olaraq biz görürük ki, dindarlar bir video ilə internetdə çıxış edirlər, 20 nəfər dindarı qondarma işlə salırlar həbsxanaya. Və bugün də bu həbsləri əsaslandırmaq üçün, qərb qarşısında əsaslandırmaq üçün belə bir təxribatı hər hansısa bir xüsusi xidmət orqanı eləyə bilər ki, bu şəxsilərə də qarşı təqiblər başlasın. İkincisi də ən axırda difamasiya ilə bağlı çox mühüm qərar verilməlidir Azərbaycanda. Ya bunu dekriminallaşdıracaqlar, ya da eləməyəcəklər. Vaxtı ikən Rafiq Dağını tutanda 2006-cı ildə hökumət sinəsində vururdu ki, biz bu şəxsi məhz ona görə tutmuşuq ki, Rafiq Dağının xilas edək, fətva verilibdir. Biz onu, yəni qeyri-rəsmi danışıqlarda belə fikir var idi. İndi isə yenə də o bizi Azərbaycana təzyiq edən qurumlara həmin qüvvələr deyə bilərlər ki, baxın, biz o vaxt onu xilas elədik tutmaqla. Bu dəfə tutmadıq, onu öldürüblər. Nə istəyirsiniz bizdə? Jurnalistlər ölsün, yazısına görə kimsə onlara qarşı belə deyəkdir, o rus demişkən samasud eləsin, yoxsa biz onları hüquqi instrumentlərlə cəzalandırıq. Yəni, burada 4 motiv var və bunu istintaq göstərməlidir və hadisələrin gedişatı göstərəcək. Azərbaycanda nə baş verəcək həmin qətildən sonra və biz baxacaq kimə bu maraqlı idi, bu ölüm. Amma onu qeyd edək ki, Rafiq Tağı İran və qloballaşmanın məcburiyyəti adlı belə bir yazı ilə çıxış elədi və bundan sonra qətlə yetirilibdir bu yazıdan sonra. Onun özü də etiraf etdi ki, bunun dalında kimlərsə durur müsahibələrində. İki mövqe var yana. Yəni, mən yenə deyirəm ki, o da ola bilər. Mənim versiyama görə burada 4 maraqlı tərəf var. Yəni, iki mövqədən danışaq. Biri Avropa mövqəyidir. Avropa mətbuatı, beynəlxalq mətbuat, demokratik mətbuat yazır ki, bu, Azərbaycanda söz azadlığının susturulmasına bir cəhddir. Bu günlərdə, yəni dünən mənim gözümə sataşdı, İranın Tabnak İr saytı, bu, İran inqilab keşikçilərinin keçmiş komandanına yəni məxsus olan bir, ona yaxın olan bir internet saytıdır. İndi də İranın Ali Məsləhət Şurasının üzvüdür. Yazır ki, Azərbaycanın Salman Rüşdüsü öldürüldü. Yəni, burada yenə də iki mövqə qalmaqdadır. Təbii ki, Fazil Lənkəranının adını çəkir və deyir, Azərbaycan müsəlmanları ona müraciət etmişdi və o da onun vaxtı ilə ölümünə fətva vermişdi. İndi Salman Rüşdü və Azərbaycanın Salman Rüşdüsü. Bu iki ideya arasında fikirlər qalmaqdadır. Studiyamıza gəldiyinizə görə çox sağ olun, təşəkkür edirəm. Allah rəhmət eləsin Rafiq Dağıya da və bir daha mən bildirirəm ki, bundan sonra Rafiq Dağını öldürməklə, Rafiq Dağı mən inanmıram ki, öldü Rafiq Dağı bir Azərbaycan mədəniyyətində bir obraz kimi qalıbdır. Mən bir daha da vaxt az olsa da bildirmək istəyirəm ki, Rafiq Dağının ölümü Azərbaycan ziyalısının bir ölümüydü. Və biz bugün də yenə də gördük ki, Azərbaycan ziyalılarına, birinci Əvəz Zeynalının həbsindən sonra Azərbaycan ziyalılarına qarşı hücumlar başladı və bugün yenə də düşünən, millətimizin düşünən beyinlərini qorxutmaq istəyirlər. Və fərqi yoxdur, bu yerli qüvvədir, yoxsa xarici qüvvədir. Bunun üstünə biz hamımız birlikdə getməliyik və Azərbaycanda ifadə azadlığı və insan haqları bərqərar olmalıdır. Və ümid edək ki, Rafiq Tağının qətli 23 noyabr cəzasızlığa qarşı beynəlxalq mübarizə günündə olduğu kimi yadda qalmayacaqdır. Onun qətli tezliklə açılacaqdır üstü və qatillər cəzalandırılacaqdır. Studiyamıza gəldiyinizə görə bir daha təşəkkür edirəm. Sağ olun. Bugünkü qonağım reportörlərin azadlıq və təhlükəsizliyin üstünün rəhbəri Emin Hüseynov idi. Sağ olun.
Sağ olun.